Xanım Zeynədi yenidən kəşf etmək istəyirəm. Qorxmaz bir inqilabçı və ya dərtlər şahidi kimi yox. Bu ikisinin ortaq məxrəcinndəki bir ikidir. Çünki insan istəyir ki, Xanım Zeynə mənim kimi adi və sıravi insanlar üçün də nümunə olsun. Mən bəzən ədalət barədə çıxışlar edirəm, amma bu çıxışlarım o qədər də təsirli olmur. Mənim hələ də bir nümunəyə ehtiyacım var. Mən Xanım Zeynədi təkcə ağır döyüşlərin iştirakçıları üçün yox, həm də adi, sıravi insanlar üçün də nümunə olaraq görmək istərdim. gündəlik həyat mübarizəsinin iştirakçıları olan insanlar üçün. Əgər biz qorxu dolu, amma eyni zamanda da həqiqətlərin dirə gətirilməsi kimi böyük cəsarət tələb edən anların şahidi olmuş, həmin xanımın təsvirini geri qaytara bilsək, o zaman biz həqiqi xanım Zeynəb-i kəşf etmiş ola bilərik. Kərbəla mesajının heç vaxt unudulmamasının təminatçısı məhz o oldu. Şübhəsiz ki, Kərbəla və İmam Hüseynin mesajının ilk mübəlliqi də xanım Zeynəb oldu. Elə bu səbəbdən də onun səsi hələ də insanların həyatında rezonans yaratmağa davam edir. O siravi insanlar çəndə nümunə və elə belədir də. Biz hər gün kiçik mənəvi seçimlər qarşısında qalırıq və insanların bizim seçimimiz barədə nə düşünəcəyinə görə narahat oluruq və qorxuruq. Bu azmış kimi dostlarımızın dostlarının belə nə deyəcəyindən çəkinirik. Xanım Zeynəb məhz belə məqamlarımız üçün əsl nümunədir. Onun oxuduğu xütbə insanın dəhşətə gətirir. İnsan həmin xütbəni oxuyan zaman inanmaqda çətinlik çəkir. Yəni Şiiyə qadın fərq etməz. Kimsə həqiqətən də İbn Ziyad kimi birinin qarşısında dik dayanıb onu rüsfay edə bilər. Bütün olanların müqabilində İbn Ziyad peşmançılıq hissi ilə qvrılmağa başlayır. Düşünürəm ki, o baş verənlərdən şoka düşmüşdür. Yəni bir xanımın onu bu cür rəsvət etməsindən. Nəzərinizə çatdırım ki, İbn Ziyad təkcəbbürlü biri idi. Xanım Zeynə Quran ayələri ilə dəlillər gətirdi. Elə bir dəlillər ki, İbn Ziyadın etdiklərinin şirkdən də pis olduğunu isbat edirdi. Şirkdən böyük günah yoxdur. Lakin xanım Zeynəb deyir ki, ondan da böyük günah İmam Hüseyni öldürməyidir. Bu xütbə İbn Ziyadın qüdrətini püs etdi. Onun dünyəvi gücünü dəyər saldı. Yezid zülmkar və qəsbkâr gücün model idi. İmam Hüseyn isə ədalət uğrundakı mübarizənin nümunəsi. Mən xanım Zeynəbın xutbə və qələbəsinin səbəbini təkçi onun qorxusuz olmasında deyil, həm də dediklərinin yalnız və yalnız həqiqətdən ibarət olmasında görürəm. Əgər həqiqət sizin tərəfinizdədirsə və siz də həqiqəti güdrətin, yəni gücün üzünə vura bilirsizsə, nəticədə qalib siz olursunuz. Şübhə yoxdur ki, Yezid qorxmuş halda geri çəkildi. Yezid asanlıqla o xanımı qətlə yetirə bilərdi, lakin bacarmadı. İbn Ziyad bir məqamda xanım Zeynəbi qətli yetirmək istəyirdi. İbn Ziyadın bütün planları puç olmuşdu. Bəllidir ki, bu iki şəxs xanım Zeynəbi öldürə bilərdilər. Yezidin də bu istəyinin qarşısını alan səbəblər var idi. Əminəm ki, bu səbəb xanımın bəyan etdiyi həqiqətlərin Yezidin əl qolunu bağlaması idi.